Yok, evlenmek istemiyorum. Sevdiğim, ne edersiniz? Boş uçmarım. Oy. Yaxşı, onu oxşuyam, yaxşı. Fikirləşirəm, burdakılar nəyi bitir bəziləri. Fikirləşirəm. Ne varış benim? Teşekkür ederim. Valla benim malım yok fikirleşmeye. Siz benden beter o yazan var indi burada. Sen benden beter şeyleri giyip bitirsen dayanım. Ben sen yediğinden iyi bitmiyorum. Yazan. Valla sen yazdığın yani. Ha. Katılıyorum size. Evet. Okudum. Ya okudum, narahat oldum, okudum. Sağ olun, büyüklerden anlayışım var. Büyüklerin anası benim. Bilem, birleşmemiştim tekrar yazma için. Boş uçmadım. Akrep hakkında. Akrep. Bence burada değil miyim? Şu an görmüş sana. Ha, bence burada demeyeyim. Ürək sözlerimi sana böyle üzbəli sesler attım sana. Güzel seslerimden sana deyim ki. Neyse. Deyim. Deyin inşallah büclərimizin. Balık burcu oğlan yeterdi. Pul xərcləməyən simit. Her şey içində yaşıyor. Kıskancılığını, əsəbini heç vaxt demeyecek. Öldür demeyecek de yana. Sonra Əqrəb nə olub ki? Səni kim səssiz atdı? Nə bilim. Çünki mən burada yoxum da axı mod verdiyim adam. Qız bürcü. Qız bürcünün qızları ilə yaxşıyam, amma oğlanları ilə yaxşı deyiləm. Şir. Benim kendim de şir bürcüyüm. Şirlər gözəldir. Gözəl insanlardır. Bəli. Hə. Oğlak. Oğlakların kişileri çok yalancıdır. Çok dəhşət. Koç. Koç benim dostum olur. Koçlar da yaxşıdır. Çok yazır sizi. Tərəzinin haqda ne deyə bilərsin? Tərəzilər çok güzel. Sevgidə. Ne bileyim, pul xərcləyən olur. Sonra yanı olurlar. Ama gerek istəsin de istəməsə hiç ne eləyəsi deyir. Süründürəcək sən istəməsəm. Oy sən vurum maskın. Əqrəb. Vsyo, qaç ol. Ox atan. Ox atanlarla dostluğum qəşəyin. Əkizlər mükəmməl bürcdür. Əkizlər kimi artist afyor bürcü yoxdur. Çox afyor artist olurlar. Uğa. Ah, ben şu an boğanın aşk acısını çekiyorum da nece süründürür buğalar. Gel görəsən. Xərçəng danış görək. Xərçəng. Aa, afər. Necəsən? Xərçənglər. Kişiləri içəndə başları gedir, həmçinin qadınları da. İçki iç dəydisə bu dilə, xərçəyin. Vso, xərçəng itirdik biz. Ha. Ancaq özlərini haqlı bilirlər. Həyatda tək doğru bunlardır. Biz hamımız yalancıyıq, başımız çatmır. Ağıllı bunlardır.
Biz havasızız. Əqrəb, əqrəb. Əqrəbdən çox söz deyirəm, amma yaxşı söz deməyəcəm. Soruşmayın əqrəbi. Sonram dolça. Dolçaları sevirəm. Dürüst insanlar olurlar. Səmmi olurlar, dürüst. Birinci dəfədir görürəm səni. Hayat koçuyum ben. Dedim. Xərçənglər ürəkdir. Yox, xərçən yaxşı bücdür, pis bücd deyil. Sadəcə indi tutması tutur da xərçən. Deyən, nə oldu, hamısı pis oldu. Yazıq, əqrəb, buğa. Buğan dedim də, buğa o qədər gözəl sevgi verir ki, onu sənin əlindən elə alır ki, heç ruhun belə duymur. Şəxsən, mənim şu anda öyleyim. Aşkısı çıkıyorum. Aldı sevgisini məndən getdi. Şirlərin bəzilərində var ki, içi düşmür, içki düşmür. Şirlərin yoxu xərçənglərin. Şirin əksinə başı içəndə çox qəşəng işləyir.